Həzm sisteminin tez-tez müşahidə olunan narahatlıqları mövzuya təcrübəli gastroenteroloq-hepatoloq Mətanət Cəfərova aydınlıq gətirəcək. Yaşama gözəldirin bu dəfəki efrində mədə-bağırsaq sistemi xəstəkləri zamanı rast gəlinən simptomlardan danışacağıq. Ağızda pis qoxu, pis dad, ürək bulanma, qıda qabından sonra baş verən qusma hallarınız varsa, eyni zamanda qıda qabından sonra qarında ağrı, köp, həzimsizlik kimi şikayətləriniz varsa, ishala meyil varsa, yaşama gözəldirin. Bu dəfəki efrini qaçırmayın, bütün bunlar haqqında bu efirdə geniş, ətraflı məlumat verəcəyik. Yüksək ixtisaslı həkimlərə müraciət edərək, sağlam yaşayın. Sabahınız xeyir olsun, əziz izləyicilərimiz. Yaşama gözəldir efirinə başladı. Bugün efirimizdə həzm sistemi xəstəlikləri və təbii ki, əlamətlərinə toxunacağıq ən çox. Çünki adətən insanlar bir çox xəstəliklərin əlamətlərini, o şikayətləri yaşayırlar, amma hansı xəstəlikdən xəbər verdiyini bilmirlər. Elə bu barədə doktorumuz birazdan sizə dəyərli məsləhətlər verəcək. Öncə dosyaya bir nəzər salacağıq, sonra başlayırıq. Gastroenteroloq, hepatoloq Mətanət Cəfərova 2001-2007-ci illərdə Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. 2014-cü ildə Türkiyədə İstanbul Şişli Etfal Eğitim və Araşdırma Hastanesi, 2016-cı ildə İzmir Şəhəri Ege Universiteti Tibb Fakültəsi Gastroenterologiya və hepatologiya üzrə sertifikat və şəhadətnamələrə layiq görülüb. 2016-cı ildən Avropa və Asiya Qaraciyər Araşdırmaları Dərnəyinin həqiqi üzvüdür. Hazırda Funda Hospitalda çalışır. Qaraciyərin xəstəlikləri olan virus hepatitləri, qaraciyər piylənməsi, mədə və mədəaltı vəz xəstəlikləri, öt kisəsi problemləri, qurd xəstəlikləri, nazik və yoğun bağırsaq xəstəlikləri, qəbizlik və ishal, sidik yolları xəstəliklərinin müalicəsi ilə məşğuldur. Doktor, xoş gəldiniz. Sabahınız xeyir olsun. Efirimizə başladıq, həzm sistemindən danışacağıq. Doktor, həzm sistemi əslində deyəndə çox belə insanlar həzm deyəndə ancaq bir mədə olaraq düşünürlər. Amma həzm sistemi çox böyük bir şöbədir. Əlbəttə. Bu arada izləyicilərimizə bir məsələlərini də demək istəyirəm. Biz Mətanət xanımla hər zaman efirdə çalışırıq daha çox qaraciyər və onun xəstəlikləri üzərində dayanaq, öt kisəsinin, mədaltı vəzin. Amma həzm sisteminin başqa belə deyək, şöbələrinə toxunmuruq. Əslində doktorumuz həm də gastroenteroloqdur. Yəni həzm şöbəsinin də müalicəsi və eyni zamanda müayinəsi ilə ciddi olaraq məşğuldur. Doktor, həzm sistemi dedikdə böyük bir şöbə düşünürük və həqiqətən də sual verəndə məsələnin harasından tutun bilmirəm. Çünki o qədər xəstəlikləri var. Bəli. Əslində həzm sistemi böyük bir şöbədir. Bəli. Bu ağız boşluğundan başlayır. Bizim ağız boşluğumuz artıq həzmin başlanıcı bir şöbəsidir. Bəli. Qida borusu, mədə, 12 barmaq, bağırsaq, nazik bağırsaqlar, yoğun bağırsaq və yoğun bağırsağın qutaracağı düz bağırsaq, eləcə də öt kisə, mədə, altı vəzə, qaraciyərdə həzmdə iştirak edən orqanlardır. Bəli. Bunlar hamısı mədə, bağırsaq orqanları sayılır. Yəni əslində bir hepatoloq bir gastroenteroloqdur. Yəni qaraciyər həkimi olmaq üçün siz mədə, bağırsaq həkimi olmanız gərəkir. Yəni kimsə birdən-birə hepatoloq ola bilməz. Yəni sadəcə hepatologiya, qaraciyər xəstəlikləri üzrə mütəxəssis, gastroenterologiyadan çıxan bir qoldur. Aydındır. Daha dar ixtisas olaraq. Hə, bəli, daha dar ixtisas olaraq. Amma bugün mən niyə görə məhz mədə-bağırsaq xəstəliklərində rast gəlinən simptomlardan danışmaq istədim. Düşündüm ki, gündəlik ümumiyyətlə bizə müraciət edən xəstələrə daha çox nə narahat edir? Daha çox o insanlar hansı şikayətlərlə bizə müraciət edirlər? Bu şikayətlərin ən əsaslarını yığım və ümumilikdə bir insan insanlara maarifləndirici bir məlumat verək ki, bu şikayətləri olanlar, hansı ki hələ ki qəbula gəlməyiblər və s. onların da bir məlumatı olsun. Təəssüf olsun ki, doktor, məsələ oradadır ki, məsələn, ağzında dişləri olmayan insan mədəsinin niyə ağrıdığını düşünmür. Yəni, bayaq çox gözəl vuruladınız ki, əslində həzm ilə ağızdan, sağlamlıq ağızdan başlayır. Həmişə ağız boşluğunun sağlam olması, dişlərin sağlam olması, diş ətinin sağlam olması o qədər önəmlidir ki. Bugün, doktor, siz həzm olaraq insanlarda daha çox hansı şikayətlə gəldiyini görürsünüz? Ağız boşluğu demişkən, gəlin elə başlayıq, ağızda pis qoxu.
pis dadın olmaz. İnanın ki, daha çox yeni yetmələr arasında o qədər çoxdur ki, aha, valideynlər öz uşaqlarını gətirir. Məktəbdə, məktəb yaşında olan uşaqları gətirirlər. 14-15 yaşlarında belə deyək, yeni yetmələri, hansı ki bunlarda ən çox elə ağız qoxusudur. Xüsusən bu insanlar necə olur? Səhər durarkən qıda qəbul etmədən ağız qoxusunun pik səviyyəyə qalxması və bu ağız qoxusu adətən patientin özündən çox ətrafındakı ailə üzvləri tərəfindən hiss olunur və deyilir və onları narahat edir. Ağız qoxusu yanaşı həmin insanlarda bəzilərində ürək bulanmanın olması, səhər yeməyini yemək istəyinin olmaması. İnsan acdır, amma ürək bulanma o qədər çoxdur ki, səhər saatlarında insan səhər yeməyindən imtina edir. Çünki ürək bulanma ona imkan vermir. Səhərlər ögümənin olması, səhərlər hətta bəzi patientlərdə oyanar oyanmaz qusma hallarının olması. Doktor, mən səhər tezdən dururam, o ödü qaytarmasam rahatlaşmıram. O ödü qaytarıram, sonra mən günümə başlayıram və yaxud bir neçə saat keçir, sonra ancaq mən yemək qəbul edə bilirəm, ona kimi heç bir qıda qəbul edə bilmirəm. Bu, o, məsələn, sırf elə yuxarı şöbələrdən başlayan mədə-bağırsaq simptomlardır, mədə-bağırsaq xəstəliklərinin simptomlarıdır. Bunlara səbəb nə ola bilir? Dediyim kimi, ağız qoxusu olsun, ögümələr olsun səhər saatlarında, ürək bulanmalar olsun, qusmalar olsun. Bu, daha çox qıda borusu və mədənin yuxarı şöbəsinin problemləridir. Mədə turşluğunun çox olması nəticəsində hiperasit qastrit deyirik biz buna. Mədənin girəcəyində bir qapaq var, biz ona karizal sfinkter deyirik. Bu qapaq açıq qalar və geriyə davamlı mədə turşusu qayıdar və qıda borusunu zədələyər. Bu, əlbəttə, həm ağız qoxusuna səbəb olacaq, həm səhərlər bu ögümələr. Eyni zamanda qələvi reflükslar, öd refluksu, yəni ödün geriyə atması, mədəyə və uyğun olaraq orduğunda qıda borusuna, mədə turşusundan bərabər qayıtması. Bu da sadaladığım o səhərlər, xüsusən ögüməsi olanlardan biz araşdıranda qələvi refluksunu müşahidə edirik. Və digər bir simptom, bu simptomlardan əlavə xəstələrdə qıda borusun hissəsində, döş sümünün arxası hissəsində davamlı yanmaların olması, qeyirmələrin olması. Bu isə daha çox yenə refluks, ezofagitlər və diafragma qıda borusu dəliyinin yırtığında rast gəlinir. Çox təəssüf də onu demək istəyərdim ki, hər qıda borusu dəliyi yırtığı xəstələrdə biraz panika yaradır və bunlar yanlışlıqla cərraha müraciət edirlər. Burada əlbəttə ki, qıda borusu dəliyinin yırtıqlarında cərrahi müdaxilə də var, amma bu yalnız müəyyən çox bir az bir qism xəstələrə şamil oluna bilər. Bunlar da sürüşkən yırtıq, artıq 3-cü, 4-cü dərəcəli yırtıqlardır ki, xəstə artıq qıda qəbul edə bilmir, qıda qəbulundan sonra ögüyür, qusur, uzana bilmir, hətta yuxuya belə yarı oturaq vəziyyətdə gedir ki, uzanarkən bu sırf mədə hissəsindəki narahatçılıq ona yuxuya getməyə imkan vermir. Bu statlarda bəli cərrahi müdaxilədir. Digər situasiyalarda isə xəstənin həyat tərzini dəyişmək, müəyyən dərman preparatlarının təyin olunmasıdır ki, xəstənin həyat keyfiyyəti qalxsın. Və mədə şikayətləri olan xəstələrimiz çoxdur, hansı ki, payız dönəmində ümumiyyətlə və yaz dönəmində daha çox gəlirlər. Bunlar mədə xoralardır, 12 barmaq barsa xoralardır, bəzilərində ağrı olur, bəzilərində isə xoralar lal gedişat göstərir. Bu zaman yenə də ortaya çıxan ağrı, bəzilərində ağrı, bəzilərində isə ürək bulanma sadəcə. Köp. Kürəyin ortasına vuran ağrı, hər iki kürəyin tən ortasına vuran ağrı, davamlı o hissədə qida qəbulundan sonra bir narahatçılıq yaranır, bir ağrı yaranır. Sanki istəyirəm kimsə oranı ovuşdursun ki, mən rahatlayım. Bəziləri ona görə qida qəbuluna belə imtina edirlər. Və gecə ağrıları. Hansı ki, xəstələr gün ərzində bir o qədər narahat olmurlar, amma gecə yatarkən ağrıdan oyanırlar və nəsə atışdırmağa məcbur olurlar ki, yalnız nəsə atışdırarkən, hətta biraz ilıq su içərkən belə o ağrı biraz azalır, sakitləşir. Bu da əlbəttə ki, gecə ağrıları və yaxud qıdadan uzun müddət, 3 saat, 4 saat sonra baş verən ağrılar isə 12 barma bağırsağın xəstəlikləri, xüsusən 12 barma bağırsağın xorasına aiddir. Digər simptomlara mütləq biz diqqət edək. Bunlar hansılar? Ən çox hətta deyərdim, birinci yerdə müraciət edən 10 xəstədən 7-sində, 8-sində köp şikayətidir. Əksəriyyətində qıda qəbulundan sonradır bu köp şikayətləri, günün sonuna doğru artan köp şikayətləridir. Bu daha çox mədaltı vəzinin xəstəlikləri, mədaltı vəzinin ekzokrin çatışmazlığı. Çünki mədaltı vəzi bizim həzmdə iştirak edən əsas orqanımızdır. Öd problemləri ilə bağlı ola bilir. Hansı ki, kimlər ki, yağlı qıdadan sonra özünü pis hiss edir. Burada öd problemləri ola bilir və
yoğun bağırsağın, eləcə də nazik bağırsağın xəstəlikləri. Bu zaman biz aydınlaşdırırıq. Xəstədə köplə yanaşı başqa hansı simptomlar var? Qarın ağrısı var mı? İshal var mı? Və yaxud tam əksinə qəbizlik var mı? Burada xəstənin yanaşı xəstəlikləri çox önəmlidir. Qəbul edir dərman preparatları önəmlidir və yaş faktoru. Yaş artdıqca, dediyim kimi, mədaltı vəzinin ekzaktin çatışmazlıqları daha çox müşahidə olunur. Cavan yaşlarda isə, əgər köplə yanaşı ishal da varsa, bu, daha çox qıcıqlanmış bağırsaq sindromudur. Xəstələrin əksəri doktor, mən çölə çıxa bilmirəm, bəziləri hətta işdən belə imtina edirlər, işləmirlər ki, hər an qarnıma bir gürültular var, səslər var, mən biraz qıda qəbul etdim, hətta qıda qəbul etmirəm, hətta bir qurtum çay içsəm belə, həmən mən ayaq yoluna getməliyəm, bu da mənə artıq kompleks yaradır və mən ona görə işdən çıxdım və evdə otururum hal-hazırda. Yəni, köp yanındakı simptomdan çox şey asılıdır. Bir tək köp mü şikayəti var xəstənin, yoxsa dediyim kimi əlavə şikayətlər var. Xüsusən də günümüzdə ən çox narahat edən köp və ishalın olmasıdır. Dediyim kimi, xüsusən qıda qəbulundan sonra bəzilərə səhər saatlarında olur. İşə gecikirəm, evdən çıxmaq istəyirəm, amma çıxa bilmirəm, çünki ayaq yoluna gedirəm bəzən. Bir də geri qayıdıram, 2 dəfə, 3 dəfə, hətta 5 dəfə belə geri dönən pasientlər var ki, çünki o yalancı tenezimlər olur və bu həm qıcıqlanmış bağırsaq sindromunda müşahidə olunur, hansı ki daha çox sinirsəl problemlərə bağlanır, emosional sferaya bağlanır. Burada bizim yanaşmamız tamamilə fərqlidir. İkinci məsələdə isə bizə ishal, köp və qarında ağrılar, sancı şəkildə, tutma şəkildə ağrılar və bəzən nəcisdə qanın olması, selin olması, bəzən isə böyük bayra gedərkən nəcisdən başqa selik ifrazı müşahidə olunursa, bu artıq bizə kron xəstəliyi, xoralı kolit xəstəliyi haqqında düşünməyə məcbur edir. Bu zaman xəstə mütləq şəkildə biz ətraflı kolonoskopi müayinəsi edirik, biopsilər alırıq və diaqnozumuzu qoyuruq. Hər bir halda xəstəyə yanaşmamız xəstənin bir simptomuna görə deyil. Biz, yəni xəstə bir simptomla gəlirsə belə, biz onu ətraflı müayinə edirik, ətraflı birinci anamnez topluyuruq, ətraflı söhbət aparıq bu xəstə ilə ki, bu neçə vaxtdır bu simptomları var və nədən sonra başladı, valideynlərində və yaxud yaxın qohum əqrəbələrində belə bir problemləri varmı, yoxsa yoxmu? Bəzən də dediyim kimi bu şikayətlər bəzən yanaşı bir qəbul edir, dərman preparatına bağlı ola bilər. Yəni, dərman preparatlarının adını mən bir-bir çəkmək istəmirəm. Və ən yanlışlıqla xəstələrin köp deyə bilib, qarında mayın olmasıdır. Yəni, biz qaracır xəstəliklərini çox görürük gün ərzində pasientləri, bəziləri hədsiz çox şişmiş qarınla gəlir, artıq boğuluram, təngi nəfəsəm, doktor neynirsən elə məni bu köpdən qurtar. Biz müayinə edərkən görürük ki, bəli, bu xəstə ilə gəlir ki, xəstə köpdür, amma müayinə zamanı qarında kifayət qədər qarın boşluğunda biz mayı, litrlərlə mayı görürük. Bu da, çox özür istəyirəm, bu da ya qaraciyər xəstəliklərinə bağlı olur qarında yığılan mayı və yaxud ürək xəstəliklərinə bağlı ola bilər ki, ürəkdə qan dövranının pozulması da bağlı olur. İkincili olaraq demək, durğunluq hesabına yaranır və bəzən isə hətta onkoloji xəstəliklərdə də biz bunu görürük. Yəni, bağırsağın mezenteral orada yerləşən qarın boşluğunda olan düyünlərdə olan metastazlar hesabına baş verir. Məndə belə pasient olub, hətta qarında köplə gəlib, müayinə etmişik xanım pasient idi. Cavan yaşlarında biz müayinə zamanı ultrasəsdə gördük ki, burada yumurtalığın xərçəngidir. Və yumurtalığın xərçəngi hesabına qarına kifayət qədər maye yığılmışdır. Yəni, bu köp şikayəti əslində üzərindən keçiləsi şikayətdir. Əlbəttə, hər birimiz ola bilməz ki, mən daxil, hər kəs bir dəfə köp hiss edibdir. Bu, bir dəfə, iki dəfə olursa, bu əlbəttə böyük bir problem deyil və öz-özünə keçib gedirsə, hər hansı bir qıda faktoruna, hər hansı bir qıcıq faktoruna dayana bilər. Amma bu şikayət mütəmadi varsa və xəstənin həyat keyfiyyətinə təsir edirsə, işinə təsir edirsə, o zaman bu mütləq araşdırılmalıdır. Dediyim kimi, altından bir çox xəstələr çıxa bilər. Əslində, köp şikayətini təkcə biz danışsaq bu günləri, bu efirin vaxtı belə getməz. Çünki, yəni, çox xəstəliklərdə yəni, çünki olur. Bəli, dizbakteriozlarda ola bilər, parazitar xəstəliklərdə ola bilər. Hətta mədə bağırsaq xəstəliyindən qaynaqlanmayıb, sırf sinir sisteminə qaynaqlana bilər. Yəni, bunu biz əlbəttə ki, xəstəli söhbətdən artıq bizə aydın olur ki, təxmini bu nədir və əlbəttə sonra instrumental və laborator müayinələrlə təxmin etdiyimiz diaqnozu dəqiqləşdirib, müalicəsini təyin edirik.
Bu arada doktorumuzun bölgelere seferiyle bağlı məlumatı diqqətinizi çatdırmanızı izleyicilerimiz dekabr ayının 17-sində doktorumuz Göran Boya pasientleri kabul etmək için gedəcək Medlife klinikasında kabul olacaq 050-839-17-18 ve 050-424-03-34 nömrələriyle əlaqə saxlaya bilirsiniz. Qeydiyyatdan keçmək istəyən insanlar tələssin. 7 yanvarda isə doktorumuz Gəncəyə gedəcək Ankara Medical Klinikdə pasientleri kabul edəcək 099-302-95-55 nömrəsini yığmaqla qeydiyyatdan keçə bilirsiniz. Bir daha vurğulayıram. 17 dekabrda Göran Boyda Midlife Klinikasında 050-839-17-18 050-424-03-34 nömrəsini yığa bilirsiniz. 7 yanvarda Gəncədə Ankara Medical Klinikdə 099-302-95-55 nömrəsini yığmaqla qeydiyyatdan keçmə imkanınız var. Ekrandakı nömrələri də götürə bilərsiniz. Ətraflı məlumat saxlı məlumat üçün və eyni zamanda ola bilər detallı suallarınız olsun. Həmin nömrələrdən fikirlərinizi çatdıra bilərsiniz. Doktor, mən bir məsələ ilə bağlı sizə sual vermək istəyirəm. Adətən görürsünüz ki, ginekoloji xəstəliklərin həzm sisteminə çox ciddi müdaxiləsi olur. Evet. Yəni orqanizmdə ciddi dəyişikliklər olur. Bəzən heç qadınlar bunun ona bağlı olduğunu da bilmirlər. Endometrioz deyilən bir məsələ. Bunun biz qadın tərəfini çox danışmışıq. Ginekoloqlarımız bu barədə çox deyiblər. Bilirsiniz ki, bu bağırsaqlar da yayılıb hər aybaşı dönəmində qadınları ciddi formada incidə bilir. Bunun müalicəsi aparılır mı sizin tərəfinizdən, yoxsa bu elə bir məsələdir ki, yəni söz bir ginekoloji xəstəliklərdə adətən ginekoloq ehtiyac olursa burada endokrinoloq. Hətta bunu bəzən xoş xərçəng də deyirlər. Bu hormonal problemlərə dayanan bir durum varsa burada endokrinoloq ginekoloq bərabər işləyir. Amma mən ginekoloji problem olan, demək uşaqlıqda olan disbioz, orada yaranan bəzi bakteriyalar, hansı ki davamlı bütün müalicələr aparılır, bütün antibiotiklər, müxtəlif dərmanlar istifadə olunur, amma qadının bir türlü o ginekoloji axıntısı keçmir. Bu bağırsağa da yana bilər. Bəli, bağırsaq parazitar xəstəliklərində və bağırsağın ciddi disbioz hallarında, hansı ki florası artıq zədələnib, bu özlüyündə ginekoloji problemlərə səbəb ola bilər və biz belə hallardan çox rastlaşırıq və ginekoloqlarımızla müştərək işləyirik belə xəstələri. Onlar öz tərəfini müalicə edirlər. Bəzən keçməyən, sağalmayan xlamidiyalar olur xanımlarda və yaxud digər bir xəstəliklər, cinsi xəstəliklər. Onlar bir türlü bu standart müalicələrlə keçmir. O zaman o pasientlər həm də bizə yönləndirilir. Biz həmin pasientdə mədə bağırsağını düzəldirik, bağırsaq florasını bərpa edirik və s. və ondan sonra əldə olunan effektivlik daha yaxşı olur. Bir də mən xüsusən vurğulamaq istəyirdim. Yəni bağırsaq florasına toxunmuşkən bu son konqrelərdən bilirsiniz, mütəmadi biz beynəlxalq xarici ölkələrdə keçirilən konqrelərə qatılırıq və son məlumatları əldə edirik. Bağırsaq florası bir çox xəstəliklərin yaranmasında rol oynayır. Bəli, yəni burada bağırsaq mikrobiomu artıq çəki almaqda, bədəndə yaranan dəri xəstəliklərində, autoimmun xəstəliklərində, zob xəstəliklərində, baş ağrılarında, bəli, miqrenlər, autizm belə, yəni dəri xəstəliklərində, qaraciyərin piylənməsində. Doktor, bəzən mən belə deyirəm ki, kimsə nəyisə orqanizmdə bir problemdən şikayət eləyəndə deyirəm bağırsağında problem varsa, o bir xəstəliklərin başını burax. Get bağırsağını müalicə elə. Həqiqətən bağırsağınızda probleminiz varsa, əhval-ruhiyyənizdən, nevroloji sistemimizdən tutmuş, yəni biz depressiyalar neçə dəfələrlə bundan danışmışıq. Yəni bağırsağınız xəstədirsə, orqanizmin sağlamlığını gözləməyin. Kosmetoloqlara da gedib əziz xanımlar boş-boş pullar xərcləməyin. Çünki alınmayacaq. Bunun çox dərin izahı var, niyə alınmayacaq? Çünki bağırsaq demək olar ki, bizim həm əhval-ruhiyyəmizə, həm sağlamlığımıza, orqanizmimizə cavabdeh orqan oradır. Bağırsaqda problem varsa, birinci onu müalicə eləyin. Doktor, zamanımız yekunlaşır. Sizə təşəkkür edirik. Müraciət etmək istəyən insanlar ekrandakı nömrələri götürməyi unutmasınlar. Çox az qalı proqramımızın sonuna. Bugün doktorumuzla danışmaq istədiyimiz o idi ki, doktorumuzun sizə çatdırmaq istədiyi o idi ki, əlamətlərə diqqət eləyin. Bəzən adi bağırsaq problemləri ya da ki, adi bir köp dediyimiz o məsələ, bayaq doktorumuz çox gözəlcə incəliklə izah elədi sizə ki, hətta çox qorxduğumuz xərçəngin belə əlaməti ola bilir. Təəssüflər olsun ki, bu belədir. Bizim insanlarda qəribə bir şey var ki, deyir həkimə gedərəm, nəyisə tapar. Əgər sizdə nəyisə varsa, onsuz da bu əvvəl-axır üzə çıxacaq.
Olmaz mı bunu başlangıçta gidip həll eləyəsiz ve belki de yüngül bir tabletle müalicə eləyəcəyiniz xəstəliklər sabah onkoloji prosedurlara məruz qalmağınıza səbəb olur. Onkologiyada müalicə almağınıza səbəb olur. Çünki onkologiyanın başlangıcı bir yerlərdə qoyulur. Sadəcə biz müalicə almadığımız üçün o xəstəliyə yaxalanırıq. Bunu həkimlərimiz həmişə deyir ki, vaxtında müalicə olun ki, onkologiya 3 günə 5 günə baş vermir ki. Yəni bu qrip deyil ki, buna biz yoluxaq. Onkologiya üçün illər lazımdır. Bu o deməkdir ki, biz illərlə doktora getmədik, illərlə doktor bizim o problemlərimizi tapmadı və bugün təəssüflər olsun ki, bağırsaq xərçəngi də yetəri qədər çoxdur. Həkimlərimiz çox yaxşı bilirlər bunu, hətta uşaqlarda belə aşkar eləyirlər bugün. Bu heç də ürək açan bir vəziyyət deyil. Onu görə də övladlarınızın özünüzün ilk növbədə qidalanmanıza diqqət eləyin. İkinci növbədə də əlamətlərə görə həkimə gedin. İcazə verin doktorlar sizin problemlərinizi səliqəli bir şəkildə həll etsinlər. Özünüzü həll etməyə, özünüzü müalicə etməyə, özünüz müayinələrə getməyə can atmayın. Doktor çox sağ olun. Təşəkkür edirik. Bölgələrə səfəri ilə də bağlı doktorumuzun yaxşı olar ki, öncədən qeydiyyata düşəsiz ki, rahat qəbula gedə biləsiniz.